Hava məlumatını Sopsan Boya təqdim edir. Mayın 30-unda hava necə olacaq? Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Cənub-şərq küləyi əsəcək, 26-31 dərəcə isti olacaq. Əksər rayonlarda havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz dağlıq və dağətəyi rayonlarda arabir yağış yağacağı gözlənilir. Qısa müddətli leysan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə arabir duman olacaq. Havanın temperaturu aram bölgələrində 28-33 dərəcə, dağlarda 14-19 dərəcə isti olacaq. Havanın necə olacağından asılı olmayaraq, unutmayaq ki, rəngi Sopsan qatır. Hava məlumatını Sopsan Boya təqdim etdi. Hər zaman özümüzü ən çox evimizdə güvəndə hiss edirik. Lakin harda olduğumuzdan asılı olmayaraq, bu güvəni hər yerə daşıya bilirik. Maksimum gigiyena tələb olunan hər yerdə silinə bilən antibakterial Sopsan boyaları bakteriya və nəmdən yüksək səviyyədə müdafiəni təmin edir. Sopsan antibakterial boya, istədiyin yeri güvənlə boya.